Rusiyanın NTV kanalının iki əməkdaşı Türkiyədə saxlanılıb. Dekabrın 3-ü səhər saatlarında NTV kanalının reportyoru Alexey Petruşka və operator İvan Malışkin İstanbul polisi tərəfindən saxlanılıb. İlkin məlumata görə Rusiyalı jurnalistlər Bayraktar pilotsuz uçuş aparatlarının istehsal olunduğu müəssisənin yaxınlığında icazəsiz çəkiliş apararkən hüquq mühafizə orqanları tərəfindən saxlanılaraq polis şöbəsinə aparılıblar. Türkiyə Xarici İşlər Nazirliyi Rusiyalı jurnalistlərin Türkiyədə fəaliyyət üçün akkreditasiyadan keçmədiklərini bəyan edib. Jurnalistlər barəsində hansı qərarın veriləcəyi hələlik bilinmir.